Bakı Ağır Cinayətlər Məhkəməsində erməni terror dəstəsinin daha 13 üzvünün cinayət işi üzrə məhkəmənin hazırlıq iclası keçirilib. Hakim Eldar İsmailovun sədrliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxslərin anket məlumatları dəqiqləşdirilib. Daha sonra vəkillər bütün proseslərin video-audio görüntüləri ilə keçirilməsi ilə bağlı vəsatət qaldırıb. Məhkəmə vəsatəti təmin edib. Hakimlər kollegiyası təqsirləndirilən şəxslərə hüquqlarını izah edib. Bildirilib ki, onlar dövlət hesabına vəkillə təmin edilib. Məhkəmənin baxış iclası iyunun 29-una təyin edilib. Növbəti proses Bakı Apellyasiya Məhkəməsinin inzibati binasında keçiriləcək. Qeyd edək ki, Ermənistan Respublikasının vətəndaşlarından ibarət bir qrup şəxs 2020-ci ilin 26-27 noyabr tarixlərində Azərbaycan Respublikasının dövlət sərhədini qanunsuz olaraq mütəşəkkil dəstə halında keçməklə Xocavənd rayonunun Hadrut qəsəbəsinin şimal qərb hissəsində meşəlik və digər ərazilərində döyüş mövqələri tutaraq 13 dekabr 2020-ci il tarixədək ölkə ərazisində partlayış, yanğın və digər terror əməlləri törədiblər.